Son dönemde artık hemşehriler bu ifadeden geriye adım atırlar. İndi de deyirler ki, status quo dayanıklı değil. Bu fikirleri Prezident İlham Əliyev Türkiye'nin Haber Global televizyon kanalına müsahibəsində deyib. Ölkə Prezidenti status quo ile bağlı hemşehrilerin öz mövqelerini değişme istemesi ile bağlı maraqlı məqamları açıklayıb. Biz status quo ile alakadar uzun iller çok büyük səy gösterdik ki, hemşehrilerden bununla bağlı bir açıklama gelsin. Nihayet təqribən getdi 8 il bundan önce Amerika, Rusya ve Fransa prezidentleri seviyesinde bir neçe defa böyle bir açıklama verildi. Status quo kabul edilmezdi ve değiştirilmelidir. Biz de bunu alkışladık. Ben de bir neçe defa bununla bağlı açıklama verdim ki, bu çok müsbət bir yanaşmadır. Yani bu o demektir ki, Ermeni silahlı kuvvetleri torpaqlarımızdan çıkmalıdır. Status quo'nun değiştirilmesini ise Ermenistan etmelidir. Çünkü biz Ermenistan torpaqlarını işgal etmemişik. Biz status quo'nu necə değiştirə bilərik? Bu Ermenistan tarafına bir mesaj, bir signal idi. Ancak təəssüf ki, bu açıklama ve açıklamalar bir neçə dəfə verildi, ama havada kaldı. Bundan sonra biz ne işmeye başladık? Son dönemde artık həmin həmsədrlər bu ifadədən geriye adım attılar. İndi ne deyirlər? İndi de deyirlər ki, status quo dayanıklı deyil. Ama bu büyük bir farkdır. Status quo değişmelidir. Yani ki, Ermənistan, sen torpaqlardan çıkmalısın. Status quo dayanıklı deyil, yani sabit deyil. O demektir ki, sadece olarak onlar bunu bak kimi gösterdiler. Statın sonu. Belə məlum olur ki, həmsədrlər çox incə şəkildə ermənilərin xeyrinə manevr etməyə çalışırlar. Çünki əvvəlki və sonraki yanaşmalar məzmunca tamamilə fərqlidir. Söylənən fikirlərə münasibət bildirən siyasi ekspert Ramil Hüseynovun fikrincə, həmsədr ölkələrin ermənilərin mənafeyinə uyğun bu cür gedişləri sadəcə olaraq siyasi riyakarlıqdır. Bir növ həmsədrlər bu cür yanaşma ortaya qoymaqla status quo'nun dəyişilməsi ilə bağlı sərgilədikləri əvvəlki mövqelərdən geri addım atıblar. Bu isə o deməkdir ki, həmsədrlər nəticəsiz danışıqların davam etdirilməsində maraqlıdırlar. Onlar münaqişənin beynəlxalq hüquq normalarına uyğun edilməsində maraqlı olmayıblar. Yoxsa status quo'nun dəyişdirilməsi elə də çətin məsələ deyil. Bundan ötürü həmsədrlərin Ermənistanı tək bir siyasi təzyiq göstərmələri kifayət idi. Hələ digər təzyiqləri demirəm. Təkcə siyasi təzyiqlə işğalçı tərəfi ram edib ədalətli mövqe tutmağa məcbur etmək mümkün idi. Ancaq ədalətin bərpası həmsədrlərin marağında olmadığı üçün ATƏT-in Minsk qrupu imitasiya yolunu seçib. Ona görə də münaqişənin dinc yolla həlli bu qədər uzanıb. Siyasi ekspertin fikrincə, bu gün yalnız Azərbaycan ordusu bu ədalətsizliyə son qoya bilər.